4 günlük Vətən müharibəsi bizə neçə igid tanıtdı. Onlardan hər biri qəhrəmanlığa nümunədir. Torpaqlarımızı işğaldan azad etmək üçün vuruşan və bu yolda canından keçən oğullardan biri də Göyçay rayonu Bığır kəndi şəhid Qüdrət Əzizovdur. Onu 11-ci ay 2025-ci il tarixində məzarı önündə 5-ci ildönümü qeyd olundu. Tədbirdə icra nümayəndələri, şəhid ailələri, kənd sakinləri və rayonu Bığır kəndi orta məktəblər, müəllimləri və şagirdləri ilə iştirak etdilər. Tədbir iştirakçılarının ənənəyə sadiq qalaraq şəhidlərimizin ruhuna dua oxundu və bir dəqiqəlik sükut ilə yad edildi. Torpaqlarımızın azad olunması, suverenliğimizin bərpa olunması uğrunda canından keçən igid şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla, ehtiramla yad eləyək. Sonra tədbir iştirakçıları şəhidlərimizin xatirələrində bəhs etdi və ardıcına məktəb şagirdləri vətənpərvər şeirləri səsləndi. Qəhrəman bir kişinin, qəhrəman bir ananın lıqda, mən deyərdim bu xiyabanda bizim üçün çox çətindir çıxış eləmək. Xüsusən də Bəhruz qardaşımızın qarşısında və onun övladları qarşısında, bax burada yatan gənc bizim övladlarımız qarşısında. İki övladın da çox gənc yaşda torpağı tapşırıb. Mən onların hər ikisini cənnət əhli. Bundan qabaq çox möhtəşəm, çox qürur verici, hərçənd biz şəhid ailələri üçün çox ağırdır bu günləri keçirtmək, amma buna baxmayaraq biz fəxrlə, qürurla bu günlərdə iştirak elədik. Elimizlə, obamızla bir yerdə olduq. Bu bayramı onlarla bir yerdə keçirtdik. Çünki həqiqətən bütün bayramlarımızda, istər dövlət bayramlarda, istərsə də bizim milli bayramlarımızda, bizə ulu babalarımızdan gələn bayramların hər birində, istər toylarımızda, istər digər mədənində arzu eləyirdilər ki, bir gün olsun torpaqlarımız geri qayıtsın, Azərbaycanımız yuxu kimi gələn, onlar qəhrəman. Belə övladları böyük biz həqiqətən dedik də, elədik də. Dövlət, millət, xalq bir oldu və pedaqoji kollektiv olsun. Yüksək hörmət görürük şəhidlərimiz valideynlər adından. Tək qoymursunuz, onun ailəsini tək qoymursunuz. Xüsusən də şəhidlərimizi yaddan çıxartmırsınız. Bu belə də olmalıdır. Biz bir gün gələcək dünyamız dəyişəcək, amma bizdən sonra gələn nəsillər unutmamaq. Olduğumuz torpaqları bizə qaytaran, burada yatan birində geyinən bəsər, səngərlərdə bizi qoruyanlardır. Hiss olmasın ki, müharibə ola bilər. Amma hər anda hazır olsun. Allah sizə səbir versin. Həmişə də necə ki demişik, qardaşıq, bu ölənə qədər də axirətə qədər belə olsun. Ruhlar şad olsun. Çok sağ olun. Olmadı ki, Şuşanın alınması günü görsün. Benim indiki kimi yadımdadır. Ən qəmli günlərdən, xatirələrdən biri idi. Bu ailə mənim üçün Hüseyn ağa qardaş çox əzizdir. Çünki uşaqlıqdan mən bu ailə ilə çox yaxın olmuşam. Qüdrətin ölüm xəbəri ən birinci mənə çatdı. İnan ki, mən heç kimə demək istəmirəm. Fikrət mənim uşaqlıq dostum. Deyir, nətərdir vəziyyət, deyir, Qüdrət nətərdir. Deyir, bir iki üç gün əvvəl xəbər almışıq. Dedim, deyəsən yaralanıb uşaq, incə-incə buna dedim, inanmadı. Elnur gəldi o oğlan. O qədər vahimələndi, hətta biraz agresiv oldu ki, mən 2 gündür danışmışam, yanından Göyçədən gələn var, yaxşılıqdır, yaxşılıqdır. Amma neyniyək ki, Allahın qisməti, taleyin oxuduğu, təhsil aldığı məktəb bugün burada daha geniş iştirak edir. Onların müəllim və şagirdlərinə söz verək, ürək sözlərini desinlər. Sözü olan Şəhid valideynlərin yox, kənd əhlinin borcudur. Mən sənə səbir diləyirəm. Bəhruz qardaşım, sənin ailənə səbir diləyirəm. Bir iki gün bundan Hüseyin müəllim düz dedi, bir iki gün bundan qabaq Zəfər bayramı idi. Ora. Həmən anım günündə sonra gəldikcə qəhərlənsəm də yenə sevinirəm. Çünki bizim balalarımız Bəhruz, bunu fəda etmələr üçün. Mən nəvəm bayramdır, zəfərdir. Xoşbəxtliyi üçün, əhalinin xoşbəxtliyi. Bəhruz qardaşım, sənə yoldaşına səbir versin. Bizim qürur mənbəyimiz, qürur yerimizdir bura. Sağ ol. Şəhid anaları, şəhid ataları. Mən bayaq baxıram, dağın başında türk əsgəri var, qəbri. Onu demək istəyirəm ki, neçə illərdir, artıq əsrdən yuxarı ki, o qəbir oradadır. Görürsünüz, o unudulmur. Hətta bayraqlar da var üstündə. Deməli, ora çıxılır, ziyarət olunur. Bizim şəhidlərimiz də Birinci Qarabağ şəhidləri, ikinci Qarabağ şəhidləri də unudulmayacaq. Onlar çünki bir amal uğrunda döyüşüblər. Bizim vətənimizin, suverenliyimizin uğrunda döyüşüblər və şəhid olaraq bizə böyük, belə deyək, bir hədiyyə qoyub gediblər. Bizim torpaqlarımızı tam azad edərək, suveren şəklə gətirərək bizə hədiyyə eləyib onlar şəhid oldular. Ona görə də bu hədiyyədən belə deyək, necə deyim, böyük bir hədiyyə ola bilməz. Bütün xalqa, millətə, Azərbaycan xalqına hədiyyə eləyiblər. Onlar burada ucalan bayraq üstündə müharibə aparıblar ki, bayraqlarımız bütün respublika ərazisində dalğalansın. Allah onlara rəhmət eləsin. Qüdrət ki, Allah səbir versin. Yəni, onu demək istəyirəm ki, bunlar bir amal üstündə şəhid olurlar. İndi dünyada hadisələr olur, kimsə hadisə gedir, yıxılır, ölür, nə bilim, avariya düşür, ölür. O insanlar bir müddətdən sonra istəyir doğmamız olsun, atamız, anamız, belə deyə də bir müddətdən sonra yaddan çıxır. Amma şəhid məzarlıqları yaddan çıxacaq. Bunlar bizim ziyarətgahımızdır. Ziyarətgahı da çevirməliyik və davam eləməliyik. Allah sizə səbir versin, qəhrəman Allah sizə səbir versin. Mərasimə yığışanlara çox təşəkkür eləyirəm. Əlbət bu gördüyümüz bu mənzərə elə bir bu dünya üçün çox böyük bir bəzəkdir yəni. Həqiqətən şəhid anaları, şəhid valideynləri, şəhid istəyənlər hamısı burada. Yəni bura gələnlərin hər birisinin nəsibi var. Yəni bu ziyarətdən böyük, çox böyük bir nəsibi var. Allah hamısına razı olsun. İnşallah Allah şəhidlərimizin şəfaətinə bizlərə nail eləsin. Müdriklər deyir ki, gözəl görən, gözəl düşünər, gözəl düşünən həyatından ləzzət alar. Əlbət, şəhidlərimizdən ləzzət almaq, şəhidlərimizin məqamını bilmək, o çox böyük bir nailiyyətdir, o çox böyük bir ehsandır, Allahın bir ehsanıdır. Allah bizləri o haqqı ilə onları dərk eləmək nəsib eləsin. Onlar üçün həyatımızı qurmağı Allah hər birimizə nəsib eləsin. Allah Bəhruz qardaşımıza da, şəhidimizin anasına səbirlər versin bolu. Biz bir şəhid verdik, amma Bəhruz qardaş iki şəhid verib. Yəni, o bacı da şəhid hesab olunur. Allah səbirlər versin, boluca səbirlər versin. İnşallah irəlidə bura əbədi həyatı qazanmaqdan ötürü gəlir. Amma bugünkü günü bu şəhid valideyn bir Allah elə bir şans inşallah əbədi həyatında qazana bilirlər. Məqsəd şəhidlərimizə layiq bir həyat quraq. Şəhidlərimizə layiq yaşayaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhadətlərini qəbul eləsin, məqamlarını uzun eləsin. Şəfaətlərinə bizləri nail eləsin. Peyğəmbər Əfəndimizə qonşu eləsin. Bizləri də şəhidlərimizə qonşu eləsin inşallah. Allah bütün şəhid hidayət nəsib eləsin. İnşallah ki unutmayaq. İrəlidə inşallah cənnətdə görüşmək ümidi ilə hamınıza təşəkkür edirəm. Əsas şəhid analarına. Allah sizdən razı olsun. Sağ olun. Bu qüdrətin işığına yığışmışsınız. İlk növbədə Bəhruz qardaşıma, Şəlalə bacıma baş sağlığı verirəm. Mən çox razılıq eləyirəm bu Bığır cəmaatından, məktəb kollektivindən, körpə fidanlardan. Yəni məktəb kollektivi heç bir kənddə, heç bir rayonda belə təşəbbüs göstərməyiblər. Bir Qaraxıdır kəndidir, bir də Bığır kəndidir. Belə uşaqların belə fəal iştirak eləmələri. Şəhərdə bəzi yerlər var, amma Bığır kəndi kimi belə deyil. Bığır kəndi çox fəal iştirak edir. Allah köməkləri olsun, Allah razı olsunlar. Biz bugün qüdrətdən danışanda şəhid qüdrətdən, qəhrəmanımızdan danışırıq. Qəhrəman elə, şəhid elə qəhrəman deməkdir. Biz onun da elə şəhid kimi adlandıraq. Bu oğlanların bu yaxınlarda zəfər bayramları oldu. İndiyə kimi respublikamızda hər cür bayramlar keçirildi. Novruz bayramı, Yeni il, 8 mart, Müstəqillik bayramı, amma zəfər bayramı yox idi. Bu oğlanlar Qarabağa gedən yolun şah əsərləridir. Bunlar belə oğlanlardır. Bunlar bayrağı əllərinə alıb Qarabağa gedib almağa getdilər, can verdilər, can qoydular. Bizim 88-dən indiyə kimi alınan torpaqlarımız Və yaxud da işte orada canların qoyan bir şəhidimiz var. Bizim bir Qarabağımız olduğu kimi bir dənə də şəhidimiz var. Allah bu şəhidlərimizə rəhmət eləsin, məqamların ucadan uca eləsin. Bu şəhidlər bizim başımızdakı qara şalımızdır, ağaran saçlarımızdır. Onları gözlədiyimiz, yolların gözlədiyimiz gözlərimizin nurudur. Bunlar bizim hər şeyimizdir. Onlar bizim tarixi sərvətimizdir. Vaxt var idi bu oğlanlar tarixdən iki alırdı. Amma bu oğlanlar elə bir tarix yazdılar ki, o tarix heç bir vaxt unudulmur. Bu qəhrəmanlar həmişə yadda qalacaq, yaddan çıxmayacaq. Mən deyərdim, zəfər bayramlarında bir yandan sevinirdiksə, bir yandan da kədər bizi boğurdu. Çünki onlar zəfər çaldılar, özləri o zəfəri görmədilər, xalqımıza qismət elədilər. Zəfəri çalan oğlanlar, Allah sizə rəhmət eləsin. Ruhunuz şad olsun, məqamınız ucadan uca olsun. Kim bu şəhid uşaqlarımıza qayğı eləyirsə, dəyər verirsə, Allah həmişə onları nəzərində saxlasın. Şəlalə bacı, Allah rəhmət eləsin hər iki balana. Onlar bir tarix yazan oğlandı o Qüdrət. O həmişə deyirdilər ki, Qüdrət Bəhruz oğlu. İndi deyirlər Qüdrətin atası Bəhruz. Allah sizi bu qəhrəmanlar kimi eləsin, belə qəhrəman olasınız, amma ömrünüz uzun olsun. Allah bu fidanlara çox mənə belə nətər demək, çox gözəl təsir bağışladı. Allah sizləri qorusun. Allah bu qəhrəmanlarımıza, bu gözəl balamıza rəhmət eləsin. Sağ olun. Həsrət idi addıma. İmdad dedin, yetişdik imdadına. Qazınacaq, indi azadsan, azadsan vətən. Düşmən sənin xətrinə çox dəymişdi. Dik başını qamətinə əymişdi. Artıq o günlərin indi keçmişdi. Sən indi azadsan, azadsan vətən. Dinlə məni, düşün biraz. Millərin son nəfəsiyəm. Bu gün torpaq altda yatan həmin şəhidin səsiyəm. Unutmayın bizi bircə an. Keçsə də çox uzun zaman. Düşmənə dilədən aman. O ordunun mətkəsiyəm. Bu gün torpaq altda yatan həmin şəhidin səsiyəm. Əziz şəhidim, bu məktubu sənə yazmışam. Sən qəhrəmanlıq sərnaməsi yazmısan. Mən isə sənə kiçik bir məktub yazmışam. Şəhidim, hər gün səninlə rastlaşıram. Nur üzlü, gövhəri, uzaqlara baxan ağıllı gözlərinə baxıram. Çox-çox uzaqlarda gözlərində dərin mənanı görürəm. Can şəhidim, yəqin ruhun göylərdən şahidlik etdi. Torpaqlarımız alındı. Sən aldığın, şəhid olduğun Şuşa indi mədəniyyətimizin beşiyidir. Orada güllər, çiçəklər belə başqa qoxuyur. Çünki ora asan azad edilməyib. O güllər, çiçəklər şəhid ətridir. Rahat yat, rahat uyu. Məkanın cənnət olsun. Şəhidim, qanınız yerə qalmadı. Azərbaycan torpaqları 30 illiyini işğaldan azad etdi. Şəhidlər yaşayır, ruhuna hörmətlə olunur sükut. Ey şəhid anası, ağlama nə olar, sil göz yaşlarını, başını dik tut. Sən elə qəhrəman böyütmüsən ki, millətin fəxr edib oğlunla ana. Vətən üçün canından keçən igidlər torpağı bəxş edib Azərbaycana. Qürurla cəmiyyət içində dayan, ey şəhid anası, ağlama nə olar, boş yerə anası. Ucaldı, qorudu vətənin daşın dağında, qoymadı torpağın yad tapdağında. Bir kimi deyərək sözünü getdi, bürüyüb bayrağa özünü getdi, çevirib cənnətə üzünü getdi. Şəhidlər ölməzdir şəhid anası. Çox şükür vətənim, dun yaşasın yendim. Şəhid ölməzdir şəhid anası. Bizim borcumuzdur anıp yad etmək. Düşmənə şəhid anası. Yerdə qan yanacaq canı. Kimsə bölə bilməz Azərbaycanı. Şəhidlər ölməzdir şəhid anası. Şəhidlər ölməzdir. Şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Allahdan şəhidlərimizin ana və atalarına Səbr diləyirəm. Üstündə vüqarla kayıb soyuğa, borana qara. Cavab vermək üçün o azğınlərə, yerə sığmayan, araza sığmayan, Yağışında doğan düş uşağıdır. Üstündəki ay ulduz, gəlir mənim hoşuma, ay üzüyə bənzər. Ulduzun qarşısına, üçüncü bayaq bizə, təşərrüf dayaqdır. Göyümüzün üstünə şişəçə mayaqdır. Tədbir iştirakçıları şəhidlərimizin məzarı önündə xatirə şəkilləri çəkdirdilər. Xatırladaq ki, Əziz Qüdrət Bəhruzoğlu 19-6-cı ay 1997-ci il tarixində Göyçay rayonu Bığır kəndində anadan olmuşdur. Bığır kəndi tam orta məktəbini bitirmişdir. 3-7-ci ay 2014-cü ildə hərbi xidmətə başlamış və Manqa komandiri olmuşdur. Azərbaycanın ərazi bütövlüyü uğrunda 27 sentyabr 2020-ci il tarixində başlayan Vətən müharibəsinə 29 sentyabrda könüllü olaraq orduya qoşulmuş, Xocavənd istiqamətində gedən döyüşlərdə şücaət göstərmişdir. Noyabrın 9-da Şuşada şəhidlik zirvəsinə uzalmışdır. 10 noyabr Göyçay rayonu Bığır kəndi qəbirstanlığında böyük izdihamla dəfn edilmişdir. Ağır xəstəliyindən əziyyət çəkən şəhid başçısı qardaşı ölüm xəbərini eşitməkdən sonra vəziyyəti ağırlaşdı və o bu əziyyətə dözə bilməyərək haqq dünyasına qovuşdu. Şəhid Əzizov Qüdrət valideynləri ikinci qız övladının itkisi ilə qarşılaşır. Böyük izdihamla şəhid qardaşının yanında dəfn edilmişdir. Şəhid Əzizov Qüdrət Bəhruzoğlunun ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev sərəncamı əsasında və Vətən uğrunda, Füzulinin azad edilməsi uğrunda, Qubadlının azad edilməsi uğrunda, Şuşanın azad edilməsi uğrunda və döyüşdə fərqlənməyə görə medalları ilə təlif edilmişdir. Şəhid ailələri şəhidlərimizin məzarı önündə gül dəstəkləri qoydular və şəhid ailəsi ziyarətçilərini ehsan süfrəsinə dəvət etdi. Məkanı cənnət olsun şəhidimin. Zəkər İsmayılov, Bəhlul Həmidov, Azərbaycan İnternet Televiziya üçün yayılmışdır. Ağlama anam, ağlama anam, ağlama anam, ağlama.